Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin. Rabbimizə şükürlər olsun. Uca Allahın salamı, salavatı peyğəmbərimiz sallallahu əleyhi və səlləm ona əhl-i beyti, əshablan üzərinə olsun. Zilhicay ilə danışmışdıq, yəni Zilhicaynin ilk 10 günü. Zilhicaynin ilk 10 günü nəyə görə əhəmiyyətli idi? Nəyə görə dəyərlidir? Subhanallah. Yəni təxminən e, Zilhicaynin ilk 10 günü ayın 11-indən başlayır. E, Dik ma min ayamil amal, ma min ayamil al-amalu salih fiha ahabibillahi min bu ayyam uyu peyğəmbərimə salısam Allah üçün ən sevimli əməllər bu ilk 10 gündə edilən əməllərdir. Ən sevimli əməllər subhanallah. Başqa rivayətlə gəlir afdal ayyamud-dunya. Yəni il içərisində ən fəzlətli günlər bu ilk 10 gündür. La ilah illallah. Nəyə görə uca Allah təala ancaq bu ilk 10 günə, nəyə görə onun içərisinə Arafa günü var? Arafa günü yəni bayramdan əvvəlki bir gün hansı ki Arafa günü uca Allah təala qullarının cəhənnəm əzabından əşrəz azad eliyər. Bu gün çərçivəsində əlbəttə 10 gün çərçivəsində həcc ibadəti var, ibadətlər toplanıb subhanallah. Ən sevimli nədir? Əməllər bu ilk 10 gündə nədir? Edilən əməllərdir. Baxın, gözəl bir müqayisə. Bunun bu gözəl bu faydan uca altına bizləri faydalı etsin. Yəni bu faydalardan bəhrələnə bilək. Baxın deyir ki, Aşrul Əvaxir min Ramazan. Baxın. Ramazan son 10 günü gecə olaraq ən fəzlətli də il içərisində. Nəyə görə? Çünki onun içərisinə qədir gecəsi var. Subhanallah. Bu əşrül avvel min zilhicca, zilhiccan ilk 10 günü isə gündüz olaraq il içərisində bütün günlərdən fəzlətlidir. Lə iləhə illallah. Nəyə görə? Çünki içərisinə Arafa günü var, bayram günü var. Lə iləhə illallah. Yəni gecə olaraq Ramazanın son 10 günü bütün gecələrdən üstündür il içərisində. Zilhiccanın ilk onluğu da il içərisində bütün gündüzlərdən <laughs> nədir? Fəzlətlidir. İçərisə nə var? Arafa günü var, Həc var, bayram var. Subhanallah. Lə iləh illəllah. Ona görə bu günlərdə mömin nə etməlidir? Əlbəttə ki, baxın, birinci Həc, Umra indi bu xəstəliyə görə çox insanlar gələ bilmirlər. Uca Allah bu xəstəliyi tamamilə qaldırsın. İkinci adı əssiyam oruç tutmaq, subhanallah. Baxın, Peyğəmbərimə səlsəlam bu 10 günün 9 günüdür. Bayram günü oruç tutmaq olmaz. Amma 9 gününü, yəni Zil Hicranın 1-dən 9-u, yəni təxminən bayram gününə kimi. Yəni ayın 11-indən deyək ki, bayram gününə qədər, subhanallah. Yəni iyulun 11-indən başlayır. Oruç tutmaq. 9 gün hamısı oruç tutmaq. Cüneyə görə oruc Allah üçün ən sevimli əməldir və Allah üçün ən sevimli əməli də ən sevimli gündə edirsən. Subhanallah. Görün onun Allah dərgahında səhabu nə deməyidi? Lə iləhə illallah. Ilə Çünki nə deyir Peyğəmbərimə sallallahu əleyhi və səlləm qudsədə salat da buyurur ki, hər bir insan Adəm evladının etdiyi əməli özünə, yəni onun mükafatıdır. Amma orucun deyə xüsusi mükafatı var. Lə iləhə illallah. Ilə Sonra nə gəlir yaxşı əməllər? Əlbəttə ki, namaz, müstəhab namazlar, duha namazı qıl Müstəhab namazlar qıl. Vacib namazları vaxtı vaxtında qıl, fərz namazları, fərz namazların müstəhablarını qıl, la iləhay illallah. Ondan sonra bu ilk 10 dəfə eləməlisən, çoxaltmaq, təkbir, Allahu əkbər. Allahu əkbər, Allahu əkbər, la iləha illallah, Allahu əkbər, Allahu əkbər və lillahi hamd. 10 gün zilicən ilk biri başladı, artı nədir? Bu təkbirlər başlayır. Yol gedərkən, gedərkən evində Tam bayramın sonuncu gününe kadar. Allahu ekber. Allahu ekber. La ilahe illallah. Allahu ekber. Allahu ekber ve lillahi elhamd. Subhanallah. Çox hal buyur Peyğəmbərimə salat selam. Baxın, Allah dərgahında ən əzəmətli günlər, ən əzəmətli gündər Zil Hicrənin ilk 10 günüdür. Subhanallah. Allahca ən sevimli əməllər bu Zil Hicrənin ilk 10 günüdür. Ona görə də çox aldım deyir. Nəyə çox aldaq? Allahu ekber. La ilahe illallah. Elhamdülillah ən yəni, təkbirləridir. Peyğəmbərimizəm buyurdu ki, çox aldın. Sahabələr çıxarblar bazara, insanlar çəssəsini qaldırardılar ki, insanlar ayılsın ki, bazarınızı edirsiniz, amma təkbirlər neyin, neyin unutmuyu. Subhanallah. Yəni Allahu əkbər, Allahu əkbər, la ilah illallah, Allahu əkbər, Allahu əkbər, və lillahi hamd. Həmçinin bu günləri nədir? Sədaqə vermək. İmkan olanlar üçün fürsətdir. Çünki sədaqə Allah üçün ən sevimli əməldir. Allah üçün ən sevimli əməl ən sevimli gündə, ən fəzlətli gündə, ən əzəmətli gündə etdilərsə görün onun mükafatı nə olar. Subhanallahu. Buyur Al-Qur'an-Kərimdə: "Ey iman gətirənlər, ənfiqu mal dövlətinin xərciyin sizə verdilərimizdən xərcliyin min qabl en yətiyə yom." O gün gələcəyi ki, o gün dil alış-veriş sadəqə heç bir şey qəbul olmayacaq. Yəni verə bilməyəcəksiniz. Subhanallahu. Dünyadan keçəcəksən, verə bilməyəcəksən. Yəni subhanallah. Və axirətə gedəcəksən, heç bir şey fayda verməyəcək. Yəni Allah üçün neyin, xərcliyin. Yəni ən gözəl əməllər, ən sevimli əməllər, ən əzəmətli gündə, ən sevimli gündə, ən dəyərli gündə olarsa gör nə olar subhanallah. Bunu görə peyğəmbərim s.a.s.ən başqa rivayət gəlir ki, peyğəmbərim s.a.s.əm Zilhiccanın ilk 9 günü neylərdi? Orucla keçərdi. Baxın kim 2 rükət namaz qılarsa Zilhiccanın bu ilk 10 günündə O 2 rük'ət namaz nədir? İl içərisində gündüzləri qılınan bütün namazlardan üstündür. Sübhana Allah. Lə iləhə illallah. Lə iləhə illallah. Hətta buyruq bəzaları deyirlər ki, Zilhiccan ilk 10 gündə qılınan 2 rük'ət namaz Ramazanda qılınan 2 rük'ət namazdan da üstündür. Sübhana Allah. Lə iləhə illallah. Əgər bir insan Zilhiccanın in ilk 10 gündə sədaqə verilsə Vaxtınsə görəsən o sədaqəsi il içərisində olan bütün günlərdən savablıdır. Hətta Ramazanda veriləndən belə verilə nədir? Savablıdır. Bir insan deyirsə subhanallah, elhamdülillah, la ilah illallah, Allahu akbar. Hər şeydən üstündür la ilah illallah. Baxın, mühümdür bu. Yəni gündüzləri il içərisində, hətta Ramazan da daxil olmaq, gündüzləri il içərisində bütün günlərdə deyilən Oziklər hamısının üstündür. İki yükət namaz üstündür. Verilən sədaqə nədir? Üstündür. Subhanallahu. Ona görə də ki, çarələrdən birisi Allahutaala bir kulunu seversə, onun yaxşı işlərdən neynəyə müvəffəq edər, yönləndirər. Əgər Allahutaala bir kulunu sevsə, bu gözəl əməllərə neynəyə onu müvəffəq eləyər. Ona görə o müvəffəq olanlardan ol. Çoxlu zikrələ bağışlanma dilə. Və bu günlərdə əməlləri çoxald. Subhanallahu. Baxın Səid ibn Cübeyr təbiilərdən birisi tam İç 10 gün girəndə o qədər ictihad edərdi, o qədər ibadat edərdi ki, hətta sonlu taqəti üzlərinə qədər. Lə iləhə illallah. Lə iləhə illallah. Cünayəyə görə ən əzəmətli günlərdir. Ona görə də əl afdal ən dəyərli günlərdə çox atmaq lazımdır. İbadətləri, sədaqə, ruc, təkbirlər, Allah ekber, ilallah, Allahu əkbər, lə iləhə illallah, Allahu əkbər, Allahu əkbər, lə iləhə illallah, Allahu əkbər, Allahu əkbər, və lillahi hamd. Uca Allah təala bizləri müvəffəq eləsin. Deməli bu 10 gün, yəni 19 günün hamısında orucdan keçilməyəllər. 1-ci, 4-cü gün də orucdan keçilməyəllər. Arafa günü tək də tutmaq olar. Arafa gününün xüsusi orucu haqqında xüsusi bir inşallah video hazırlayacağam. Hələ Arafa gününə var. Onu gördüydə zil hicanın ilk 10 gününün 9-un gününü hamısında orucdan keçilməyəllər. Sədaqəni çox atmaq, zikirlər çox atmaq, namazları çox atmaq, müstəbəbləri çox atmaq, yaxşı əməlləri çox atmaq, uca Allah təala bizləri eşidi faydalanan müvəffəq etdiyi qullarından eləsin. Amin.